Hər bir millətin bayrağı onun milli kimliyinin, dilinin, mədəniyyətinin, bir sözlə milli ideologiyasının ifadəsidir. Bayraq elə bir rəmzdir ki, millət onda öz keçmişini, bugününü görür. Başımızın üzərində dalğalanan üç rəngli bayrağımız, fəxrimiz, qürur mənbəyimizdir. Dahi şair Bəxtiyar Vahabzadənin öz şeirində dediyi kimi, bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Hətta cənab prezidentimiz İlham Əliyev dövlət bayrağının qarşısında diz çökərək and içmişdir. Lakin Sabirabadın mərkəzində dalğalanan cırıq bayrağı görəndə adamı məyusluq hissi bürüyür. Rayonda səfərdə olan əməkdaşımız bu mənzərəyə laqeyd qalmayaraq lentə alıb. Görünür bu hal, rayon icra hakimiyyəti və digər rəsmi qurumların diqqətini çəkmir. Məsələyə aydınlıq gətirmək məqsədi ilə Sabirabad rayon icra hakimiyyəti ilə əlaqə saxlamağa çalışsaq da, lakin cəhdimiz boşa çıxdı. Qeyd edək ki, Sabirabad rayonunun mərkəzində Heydər Əliyev prospektində yerləşən bayraq meydanında dalğalanan Azərbaycan bayrağı hündürlüyünə görə Respublikada 3-cü yerdədir. Region Xəbər, Sabirabad.